Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Avropa İnsan Hüquqları Məhkəməsi Natiq Cəfərov Azərbaycana qarşı işini baxılacaq ərizələrin siyasından çıxarıb və hökumət ərizəçiyə təzminat ödəməlidir. Məhkəmə işi Natiq Cəfərlinin məhkəməyə qədər həbs qərarının qanunsuz olması iddiaları ilə bağlı idi. Belə ki, yerli məhkəmələr Natiq Cəfərlinin məhkəmədən əvvəl həbs edilməsi barədə qərarını Avropa İnsan Hüquqları Məhkəməsində əsaslandıra bilməyiblər. 2018-ci ildə göndərilmiş şikayətin kommunikasiyası zamanı tərəflər məhkəməyə dostca anlaşma təqdim ediblər. Anlaşmaya əsasən, hökumət Natiq Cəfərliyə təzminat ödəmək, Natiq Cəfərli isə iddialarını geri çəkmək öhdəliyi götürüb. Anlaşmanı nəzərə alan məhkəmə şikayəti baxılacaq işlərin siyasından çıxarmağa qərar verib. Qərar əsasən, hökumət 3 ay ərzində ərizəçiyə ümumilikdə 3500 avro təzminat ödəməlidir. Avropa İttifaqının Azərbaycandakı səfiri Peter Mikhailko Bakıda keçirilən humanitar mina təmizləmə fəaliyyəti və dayanıqlı inkişaf məqsədləri adlı beynəlxalq konfransda çıxış edərək bildirib ki, Avropa İttifaqı Azərbaycan Respublikasının mina təmizləmə agentliyini 2,5 milyon avro vəsait ayırıb. Səfir tədbir zamanı çıxışında deyib ki, Avropa İttifaqı Anama və Azərbaycanın mina təmizləmə fəaliyyətini dəstəkləyir və bundan sonra da dayanıqlı inkişaf məqsədlərinin əldə edilməsində Azərbaycanla işləmək niyyətindədir. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından verilən məlumata görə son sutk ərzində 30-a yaxın yaşayış məntəqəsi Rus qoşunlardan azad edilib. Baş qərargah eyni zamanda bildirib ki, Kiyev ətrafında Rus qoşunları geri çəkilərək şərqdə Donbas istiqamətində hücum əməliyyatlarına başlayacaq. Məlumatlara görə işğalçı qoşunların Poleysiyə və Şimal istiqamətlərindən qismən geri çəkilməsi müşahidə olunur. Eyni zamanda düşmən Ukrayna ərazisində hərbi əməliyyatları cəlb etmək üçün Şərq Hərbi Dairəsinin ehtiyat bölmələrini gətirməyə hazırlaşır. Baş qərargahdan eyni zamanda bildirilib ki, Slobojansk istiqamətində düşmən Xarkovu blokadada saxlamaqda və atəşi tutmaqda davam edir. Ələ keçirdiyi mövqeylərdə möhkəmləməyə və hücum əməliyyatlarını bərpa etməyə çalışır. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı Facebookda məlumat paylaşaraq bildirib ki, Rusiya qoşunları Çerniqovu blokadaya almağa davam edir və eyni zamanda Ukraynanın dövlət sərhədinə yaxın ərazilərə tərəf hərəkət edir. Baş qərargahın paylaşdığı məlumatda deyilir ki, Sversk istiqamətində düşmən Çerniqovun blokadaya almağa davam edir. Mərkəzi hərbi dairədən qoşunların Ukraynanın dövlət sərhədinə yaxınlığında yerləşən ərazilərə tərəf hərəkəti də müşahidə edilir. Qərargahın paylaşdığı bir digər məlumatda isə deyilir ki, Ukrayna Silahlı Qüvvələrinin bölmələri Rudnya, Şevçenkova, Bobırıq, Staraya Basan, Novaya Basan, Makiyevka, Pagreba, Bajanovka, Vladimirovka, Şinyakovka, Salnoya, Saviyevka, Gavrilovka yaşayış məntəqələrini nəzarətə götürüb. Bu arada Rusiya hərbi qüvvələri eyni zamanda Çernobıl Atom Elektrik Stansiyasının ərazisini də tərk edib. Ukraynanın Energoatom dövlət şirkəti bəyanat verib ki, indiki məqamda stansiyanın ərazisində xarici qüvvə yoxdur. Xatırladaq ki, Çernobıl Atom Elektrik Stansiyası fevralın 24-də Rusların nəzarət altına keçmişdi. Daha sonra Rusiya tərəfi Atom Elektrik Stansiyasını Ukraynaya qaytarmağa razılıq vermişdi. Ukrayna Hərbi Hava Qüvvələri Rusiyanın Belqrad şəhərində neft anbarlarına aviazərbələr indirib. Aviazərbələr nəticəsində Belqrad şəhərindəki neft anbarında güclü partlayış baş verib və yanğın olub. Lakin sosial şəbəkə istifadəçiləri neft anbarını Rusiyanın özünün partlatdığını iddia edir. Buna baxmayaraq, eyni zamanda sosial şəbəkələrdə anbarların iki helikopterlə vurulduğunu göstərən videolar da yayılıb.
Bu arada Ukrayna Müdafiye Nazirliği Rusiyanın Belqrad şəhərinin ateşə tutulması barədə açıqlama yayıb. Açıqlamada rəsmi Moskvanın yaydığı məlumat təkzib olunub. Nazirlik bildirib ki, həmin hadisədə Ukrayna Silahlı Qüvvələrinin iştirakı olmayıb. Bugün paytaxtın 8-ci kilometr bazarı ərazisində yeni doğulmuş körpə qız meydi tapılıb. Yeni doğulmuş körpənin meydinin kim tərəfindən küçəyə atıldığı bilinmir. Ehtimallara görə uşaq doğuş zamanı dünyasını dəyişib. Faktla bağlı araşdırmalar davam edir. Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə aprelin 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, əsasən yağmursuz keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 7-10, gündüz 15-19, Bakıda gecə 8-10, gündüz 16-18 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu təşkil edəcək, nisbi rütubə isə 60-70% olacaq. Azərbaycan rayonlarında da hava əsasən yağmursuz keçəcək, gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-11, gündüz 24-29 dərəcə, dağlarda gecə 1-6, gündüz 12-17 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlık bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.